Əmək məcəlləsinə əsasən işdən çıxarılarkən və ya müqaviləyə xitam verilərkən aşağıda göstərilən hallarda və miqdarda işə götürənlər tərəfindən təzminat ödənməlidir. İşçilərin sayı azaldıqda və ya ştatları ixtisar olunduqda işçilər işə götürənlər tərəfindən bağlanmış əmək müqaviləsinə uyğun olaraq müəyyən olunan əmək stajından asılı olaraq aşağıdakı müddətlərdə rəsmi xəbərdar edilməlidir. Bir ilədək əmək stajı olduqda azı 2 təqvim həftəsi, 1 ildən 5 ilədək əmək stajı olduqda azı 4 təqvim həftəsi, 5 ildən 10 ilədək əmək stajı olduqda azı 6 təqvim həftəsi, 10 ildən çox əmək stajı olduqda azı 9 təqvim həftəsi. Xəbərdarlıq müddəti ərzində hər iş həftəsində əmək haqqı saxlanmaqla iş axtarmağa imkan yaradılması məqsədi ilə işçi azı bir iş günü əmək funksiyasının icrasından azad edilir. Əmək müqaviləsi müəssisə ləğv edildikdə, işçilərin sayı və ştatları ixtisar edildikdə ləğv edilərsə, işçiyə işə götürənlə bağlanmış əmək müqaviləsinə uyğun olaraq, müəyyən olunan əmək stajının asılı olaraq aşağıdakı məbləğlərdə işdən çıxarma müavinəti ödənilməlidir. Bir ilədək əmək stajı olduqda orta aylıq əmək haqqı miqdarında, bir ildən 5 ilədək əmək haqqı stajı olduqda orta aylıq əmək haqqının azı 1,4 misli miqdarında, 5 ildən 10 ilədək əmək stajı olduqda orta aylıq əmək haqqının azı 1,7 misli miqdarında, 10 ildən çox əmək stajı olduqda orta aylıq əmək haqqının azı 2 misli miqdarında. İşə götürən işçinin razılığı ilə azı 2 təqvim həftəsinin də xəbərdarlıq müddəti əvəzinə orta aylıq əmək haqqının 0,5 misli, azı 4 təqvim həftəsi xəbərdarlıq müddəti əvəzinə orta aylıq əmək haqqının 0,9 misli, azı 6 təqvim həftəsi xəbərdarlıq müddəti əvəzinə orta aylıq əmək haqqının 1,4 misli, azı 9 təqvim həftəsi xəbərdarlıq müddəti əvəzinə orta aylıq əmək haqqının 2 misli ödənilməklə xitam verilə bilər. İşə götürən əmək şəraitinin şərtlərini dəyişdirməzdən azı bir ay əvvəl işçinin yazılı məlumatı və ya əmri ilə xəbərdar edərsə və əgər işçi yeni əmək şəraiti ilə işi davam etdirməyə razılıq vermirsə, onda o başqa vəzifəyə keçilməli, bu mümkün olmadıqda isə müəyyən edilmiş xəbərdarlıq müddəti əvəzinə orta aylıq əmək haqqından az olmamaqla əmək haqqını bir dəfə ödəməklə müqaviləyə xitam verə bilər. Bu halda xəbərdarlıq müddəti ərzində əmək müqaviləsinə xitam verilmiş işçilərə nəzərdə tutulmuş xəbərdarlıq müddəti əvəzinə verilən ödəniş xəbərdarlıq müddətinin ötmüş hissəsinə mütənasib olaraq azaldılır. Kollektiv müqavilələrdə əmək müqaviləsində göstərilən ödəmələrin daha yüksək məbləğdə verilməsi nəzərdə tutula bilər. Əmək müqaviləsinə əmək şəraitinin şərtlərinin dəyişdirilməsi, işçi hərbi və ya alternativ xidmətə çağırıldıqda, qanunvericiliklə daha uzun müddət müəyyən edilməyibsə, əmək qabiliyyətinin fasiləsiz olaraq 6 aydan çox müddətə tam itirilməsi ilə əlaqədar işçi əmək funksiyasını yerinə yetirə bilmədiyi hallarda xitam verildikdə, işə götürən işçiyə orta aylıq əmək haqqının azı 2 misli miqdarında müavinət ödəməlidir. İşçinin vəfatı ilə əlaqədar əmək müqaviləsinə xitam verildikdə isə vəfat edənin vərəsələrinə orta aylıq əmək haqqının azı 3 misli miqdarında müavinət ödənilir. Əmək müqaviləsinə müəssisənin mülkiyyətçisinin dəyişməsi ilə əlaqədar xitam verildikdə işə götürən işçiyə orta aylıq əmək haqqının azı 3 misli miqdarında müavinət ödəyir. İşə götürənlər iş yerlərinin ixtisarı ilə əlaqədar işdən azad olmuş, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən olmuş valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaq, abonelərin arasında olan şəxs hesab edilən işçiləri sonradan həmin müəssisədə və ya digər müəssisədə işə düzəltmək üçün öz vəsaiti hesabına zəruri yeni peşə hazırlığına cəlb etməlidirlər. Qanunvericiliklə müəyyən edilmiş qaydada müəssisənin ləğvi istisna olmaqla, işçinin müddətli həqiqi hərbi xidmətdə olduğu müddət ərzində mülkiyyət növündən və təşkilati hüquqi formasından asılı olmayaraq müəssisədə iş yeri və vəzifəsi saxlanılır. Müddətli həqiqi hərbi xidmətə çağırılanadək müvafiq müəssisədə işləmiş şəxslər hərbi xidmətdən buraxıldıqdan ən gec 60 təqvim günü keçənədək həmin müəssisədə əvvəlki və ya buna bərabər vəzifəyə qayıtma hüququna malikdirlər. Milli.az bildirir ki, ARB TV-nin günün ardınca verilişində mövzu ilə bağlı reportaj yayımlanıb. Ölkəmizdə əlil şəxslərin rifahının yaxşılaşdırılması, onların cəmiyyətə inteqrasiyası istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Çünki onların işləmək, hər hansı bir sahədə fəaliyyət göstərmək kimi imkanları sağlam insanlara məhduddur. Bu baxımdan da bu kateqoriyadan olan insanlara müxtəlif güzəştlər tətbiq olunur. Hər hansı bir növbəlilik prinsipində bu şəxslər önə çəkilir, bəzi dövlət orqanlarında onların işi daha tez həll oluna bilir. Ancaq bir məsələ var ki, bu şəxslər cəmiyyətimizin bir üzvü olduğundan onların da sağlam insanlar kimi müəyyən tələbatları, ehtiyacları var. Bu da ilk növbədə kommunal xidmətlərlə bağlıdır. Ancaq məsələ burasındadır ki, hazırda kommunal xidmətlər sahəsində bu kateqoriyadan olan vətəndaşlara heç bir güzəşt tətbiq olunmur. İstər qiymət cəhətdən, istərsə də digər məsələlərdə qanun çərçivəsində ödəniş həyata keçirilirlər. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbraili bildirib ki, qanunvericiliyə görə kommunal güzəşt haqqlarında heç kimə güzəşt yoxdur.
əlillər, müharibə iştirakçıları, milli qəhrəmanların heç birinə güzəştlər edilmir. Elə Azərqaz İctimai Birliyindən də verilən məlumata görə 50 şəxslərə heç bir güzəşt tətbiq olunmur. 50 şəxslər də işlədikləri qazın əvəzində ödəniş etmədilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 7-li bölməsindən isə bildirilib ki, 50-lərə güzəştlər ancaq onların müalicəsi istiqamətində aparılır. Yəni onlar üçün xüsusi istirahət, həmçinin hər hansı bir müəyyən olmuş xəstəliklə bağlı pulsuz müayinə, müalicə işləri aparıla bilər. Dövlət Sosial Müdafiə Fondunun əməkdaşı Qara Şahmuradov bildirib ki, onların müraciəti əsasında növbəli şəkildə istirahət mərkəzlərinə göndərilir. Onların orada da hər cür istirahət üçün şərait yaradılır. Ünvanlı sosial yardım üçün müraciət edən ailələrin ailə tərkibində birinci qrup əlil və sağlamlıq imkanları məhdud 18 yaşına da uşaqları varsa və həmin əlillərə qulluq edən ailə üzvü işçi kimi götürülə bilər. Ekspertlər isə hesab edirlər ki, hazırki vəziyyətdə əlillərin kommunal xidmətlərdən azad olunması yaxud da ödənişlərdə güzəşt tətbiq edilməsi məqsədə uyğun hal deyil. Çünki belə olduğu təqdirdə bəzi şəxslər bu cür hallardan sui-istifadə edə bilər. Bu zaman isə qanunsuzluq halları baş verər ki, bu da birbaşa büdcəyə ziyandır. Əlillər İttifaqının rəhbəri Davud Rəhimli isə bildirib ki, Azərbaycanın ərazi bütövlüyündə iştirak etmiş və əlilliyi olan insanlar dövlət tərəfindən mənzil və maşınla təmin ediliblər. Eyni zamanda qeyd etdiyim imtiyazlar həmin kateqoriyaya bərabər tutulan şəxslərə də aid edilir. Burada 20 yanvar, Çernobıl hadisələri və Böyük Vətən müharibəsi zamanı əlil olmuş insanlar götürülür. Digər imtiyaz mənzil sayəsində gözdən əlil insanlar üçündür. Bu insanlar üçün də yeni mənzillər tikilir. İttifaq rəhbəri əlilliyi olan şəxslərə kommunal xidmətlərdə güzəşt olunmalıdır sualını isə belə cavablandırıb. Hazırki zamanda bəlkə də mümkün olardır, lakin bu, digər bir məsələyə gətirib çıxarır. Bu da imtiyazlar zamanı bundan sui-istifadə hallardır. Hazırda elə kateqoriyada əlil olan insanlar var ki, onlar üçün bu güzəştlərin olması vacibdir. Davud Rəhimli bildirib ki, 50 insanlar işləyərsə, onların pensiyaları və sosial müavinətləri kəsilməyəcək. Üçüncü qrup əlil insanlar əmək qabiliyyətinə sahibdirlər. Söhbət burada birinci və ikinci qrup əlillərdən gedir. Əvvəllər tibbi sosial ekspert komissiyasından keçən zaman verilən araşda bu insanlar əmək qabiliyyətsizdir yazılırdı və bu səbəbdən işə götürülmürdülər. Hazırda o araşda elə söz yazılmır. Bu səbəbdən həmin insanlar da işləyə bilərlər. Həmin məlumatda düzgün deyil ki, əlilliyi olan insanlar işləyərsə pensiya və sosial müavinət almayacaq. Belarus prezidenti Lukaşenko Ermənistanın baş naziri Nikol Paşinyanın da iştirak etdiyi Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Kollektiv Təhlükəsizlik Şurasının növbədən kənar sessiyasında Azərbaycan-Ermənistan arasındakı gərginlikdən danışıb. Axaraz reportajında da xəbər verdi ki, dövlət başçısının çıxışından bir hissəsi Pul Pervogo Telegram kanalı dərc edib. Aleksandr Lukaşenko hər iki ölkəni dost ölkə adlandırıb və bütün məsələləri Azərbaycanın hazırki rəhbərliyi ilə həll etməyə çağırıb. Dövlət başçısı Azərbaycanı və Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı üzvü olan Ermənistanı dost ölkələr hesab edib və bəyan edib ki, Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı üzvlərinə və Azərbaycana qarşı çıxmaq mümkün deyil. Məsələ çox həssas və kövrəkdir. Məsələ sadəcə bir tərəfdə Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatının, digər tərəfdə isə Azərbaycanın olması deyil. Bunlar bizim iki dost ölkəmizdir. Bəli, onlar həqiqətən də bir dövlət idilər. Amma bundan da çox biz MDB-nin üzvüyük. Azərbaycan və Ermənistanla birlikdə, bizə yaxın olan Pravoslav Ermənistanla və bizə çox yaxın olan Müsəlman Azərbaycan dövləti ilə çox sıx əlaqələrimiz var. Bu, Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatının digər üzvləri, o cümlədən 30 milyon müsəlmanın olduğu Rusiya Federasiyası üçün xüsusi əsasdır. Yəni, bütün nüanslar, bütün amillər nəzərə alınmalıdır. Lukaşenkonun fikrincə, Azərbaycan Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatında heç kimə düşmən deyil. Məgər Azərbaycan burada olan dövlət və dövlət başçılarına hansısa düşmən və ya rəqib deyir? Yox. Prezident Putinin dediyini təsdiq edirəm ki, həm Ermənistan, həm də Azərbaycan bizim doğma dövlətlərimizdir. Vəziyyətin özəlliyi də budur. Biz bunu göz ardı edə bilmərik. Ona görə də bir tərəfdə Kollektiv Müqavilə Təşkilatında bizimləsiniz ya yox sualını qaldırmaq, digər tərəfdə isə Azərbaycanı qoymaq olmaz. O, tərəfləri yekdil fikrə nail olmağa çağırıb. Bu yekdil fikri baxmadan dəstəkləyəcəyini vurğulayıb. Belarus lideri Kollektiv Müqavilə Təşkilatı üzvlərinə öz mövqelərini müəyyənləşdirməyi təklif edən Nikol Paşinyanı da tənqid edib. Siz tələb etdiniz ki, öz mövqeyimizlə bağlı qərar verək. Siz bizim mövqeyimizi bilmirsiniz. Biz qonşu dövlətlər arasında münaqişənin sülh yolu ilə həll olmasını istəyirik. İkinci, qaldırdığınız sual. Ermənistanın ərazi bütövlüyünü bərpa etmək üçün mənə yol xəritəsi verin. Hansı yol xəritəsi? Mən sizə dərhal cavab verirəm. İlham Əliyevlə oturun, lazım gəlsə Rusiya prezidentindən xahiş edin, qərar verin. Bugün qərar verməsiniz, daha sonra pis olacaq.
Son dövrdə elə peşələr var ki, onlara maraq qeyli artıb. Çünki həmin sahələrdə çalışmaq üçün hər hansı ali təhsil tələb olunmur. Ancaq olduqca gərli hesab edilir. Konkret Nöqtaz xəbər verir ki, gözəllik salonlarında göstərilən xidmətlər də bura daxil etmək olar. Salonda işləyənlər deyirlər ki, işə düzələrkən əvvəlcə onların əl qabiliyyətinə, yaş kateqoriyasına, eləcə də xarici görkəminə baxılır və müəyyən qədər təcrübəli olmaları tələb olunur. Yəni bunun üçün hər hansı diploma ehtiyac yoxdur. 15 ildir saç ustası kimi çalışan Əzizə Ələkbərovun sözlərinə görə, ondan yalnız xarici ölkələrin birində bu sahədə işləmək üçün diplom tələb edilib. Azərbaycanda isə bu zəruri sayılmır. Bu işə can qoyanda əlbəttə gəlirli sayılır. Aya 1000-5000 arası gəlir ola bilər deyə mütəxəssis deyib. Ədilə Əliyev isə dırnaq ustasıdır. Ancaq o diplom olmasa belə işi yaxşı öyrənmək üçün kurs və seminarlarda iştirakı vacib hesab edir. 7 ildir bərbər işləyən Mir Yusif Bağırov isə deyir ki, marağı və bir az bacarığı olanlar bir neçə aya söz gedən peşəni mənimsəyə bilərlər. İnsan resursları üzrə mütəxəssis Sevda Quliyevə bildirir ki, ali təhsil tələb edilməyən xeyli sahə var ki, bunun üçün peşə yönümlü təcrübələrə sahib olmaq kifayət edir. Azərbaycanda sosial məzuniyyət. Sosial məzuniyyətə aiddir. Hamiləliyə və doğuşa görə məzuniyyət, yəni analıq məzuniyyəti, uşaqları övladlığa götürmüş qadınların məzuniyyəti və qismən ödənişli sosial məzuniyyətlər. Hamiləliyə və doğuşa görə məzuniyyət. Hamiləlik dövründə və doğuşdan sonraki dövr üçün işləyən qadınlara 126 təqvim günü, yəni doğuşdan əvvəl 70 təqvim günü və doğuşdan sonra 56 təqvim günü müddətində ödənişli məzuniyyət verilir. Doğuş çətin olduqda, 2 və daha çox uşaq doğduqda doğuşdan sonraki məzuniyyət 70 təqvim günü müddətində verilir. Kənd təsərrüfatı istehsalında çalışan qadınlara hamiləliyə və doğuşa görə məzuniyyət aşağıdakı müddətlərə verilir. A. Normal doğuşda 140 təqvim günü, doğuşdan əvvəl 70 təqvim günü və doğuşdan sonra 70 təqvim günü. B. Doğuş çətin olduqda 156 təqvim günü, doğuşdan əvvəl 70 təqvim günü və doğuşdan sonra 86 təqvim günü. 2 və daha çox uşaq doğulduqda 180 təqvim günü, doğuşdan əvvəl 70 təqvim günü və doğuşdan sonra 110 təqvim günü. Uşaqları övladlığa götürmüş qadınların məzuniyyəti. 2 aylığa dək yaşında uşağı övladlığa götürən, yaxud övladlığa götürmədən böyüdən qadınlar doğuşdan sonra müəyyən edilmiş 56 günlük sosial məzuniyyətdən, həmçinin uşaqlı qadınların əlavə məzuniyyətləri və qismən ödənişli məzuniyyətlərdən istifadə etmək hüququna malikdirlər. Qismən ödənişli sosial məzuniyyət, yəni uşağa qulluğa görə, uşağa bilavəsitə qulluq edən valideynlərdən biri yaxud ailənin başqa üzvü uşağın 3 yaşı tam olana dək ona qulluq etməkdən ötürü qanunvericiliklə müəyyən edilmiş məbləğdə müavinət verilən qismən ödənişli sosial məzuniyyət almaq hüququna malikdirlər. Uşağa qulluq edən işçi yazılı ərizəsi əsasında qismən ödənişli sosial məzuniyyət hüququndan tam yaxud hissə istifadə edə bilər. Sosial müavinətlər içərisində ən geniş əhatə dairəsinə malik təminatlardan biri uşağın anadan olmasına görə verilən bir dəfəlik sosial müavinətdir. Məlumat üçün qeyd edək ki, müavinətin maliyyələşməsi iki mənbədən baş tutur. Yeni doğulan uşağın valideynlərindən hər hansı biri işləyirsə, o halda sosial sığorta haqları vəsaiti hesabına valideynlərdən heç biri işləmirsə, dövlət büdcəsi vəsaiti hesabına maliyyələşmə həyata keçirilir. Müavinətin məbləği bir dəfəlik olmaqla 300 manat təşkil edir. Bəs bu müavinəti əldə etmək üçün necə və hara müraciət etmək lazımdır? Son illər sosial müdafiə sistemində baş tutan müxtəlif növ təyinatların elektronlaşdırılması məhz sosial müavinətin bu növünə də şamil olmaq. Belə ki, uşaq doğulduqdan sonra valideynlər doğum haqqında şəhadətnamə almaq üçün müvafiq dövlət orqanına müraciət etməlidir. Doğum haqqında şəhadətnamə aldıqdan sonra avtomatik olaraq bütün məlumatlar Dövlət Sosial Müdafiə Fonduna ötürülür və nəhayət fond tərəfindən müvafiq ödəniş həyata keçirilir. Müvəkkil bankdan həmin təminatın alınması üçün uşağın doğum şəhadətnaması əldə edildikdən sonra ananın mobil telefonuna bununla bağlı məlumat göndərilir. Qeyd edək ki, artıq bu ödənişlər banklar vasitəsilə deyil, Azərpoçt vasitəsilə ödənilir.